Salam dostlar, bugün mən sizə Udali Dedənz adını izinə almanı öyrədiyərin. Onun üçün inəşi karzinə gərək. Yanlı kompüterdəki yalak karzinə olum. Telefondakı xilsi bardır. Anuşa o karzinən alyanız. Və ne prinyet basyanız. Hem следующий basyanız. Və выполнен. Və giriyanız yenə də. Naha karzina hazır. Mən sizə bir surat dudalı dedik görkəcəyən. Hazır araşın. Ne? Məsələ mənə bir surat bastıq. Şuna mudalı dediyəz. Və hazır karzina girəliyin. Yine dur, ştaydı. Yanlış şunu basacağınızda və ştaydı durun. Ha, bostanı. Yanlış şunu bassanız yine çıkıyanız. Və yine galeriya giriyiniz. Galeriya giriyiniz. Yine ha, yankı surat. Yine dostlar, kinzat del. Düşünürsünüz. Hoş sağ olun.